İyulun 13-sində Ermənistan, Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu istiqamətində hərbi təxribat törədib. Bu, Ermənistanın Azərbaycana qarşı növbəti xəyanətkar aqressiya aktıdır və bütün məsuliyyəti Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərindədir. Bu, qəfil və xain hücum nəticəsində Azərbaycan ordusunun hərbiçiləri, eyni zamanda mülki şəxslər həlak olub və yaralanıb. Pravda.az-ın xəbərinə görə bunu Prezident İlham Əliyev, Türkiye Prezidenti Recep Tayyip Erdoğan'a 15 iyul dövlət çevrilişi cəhdinin növbəti ildönümü münasibətilə məktubunda bildirib. Prezident qeyd edib ki, Azərbaycan ordusu bu təxribata layiqli cavab verib, şəhidlərimizin qisası alınıb, onların qanı yerdə qalmayıb, bundan sonra da qalmayacaq. Azərbaycan BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinə, beynəlxalq hüquqi norma və prinsiplərinə uyğun olaraq öz ərazi bütövlüyünü təmin edəcək. Bu hadisə adi sərhəd toqquşması deyil. Ermənistanın işğalcı siyasətinin davamıdır. Hər zaman olduğu kimi bu gündə Ermənistan rəhbərliyi öz ikiyüzlü və riyakar siyasətinə sadiq qalaraq həm öz ictimaiyyətini, həm də dünya birliyini aldatmağa çalışır. Ölkələrində hökm sürən sosial-iqtisadi problemlərin fonunda Azərbaycanla münaqişəni alovlandırmaqla müəyyən məqsədlərə çatmaq istəyirlər.